Milli Məclisin Hüquq Siyasəti və Dövlət Quruculuğu Komitəsinin iclası keçirildi. İclasda Ermənistan Silahlı Qüvvələrinin işğalı nəticəsində Azərbaycan vətəndaşlarının pozulmuş hüquqlarının müdafiəsi və Azərbaycana dəymiş ziyanın beynəlxalq instansiyalarda müvafiq iddialar əsasında gerçəkləşdirilməsinin hüquqi mexanizmləri ilə bağlı Milli Məclisdə xüsusi dinləmənin keçiriləcəyi bildirildi. Məsələ parlamentin İnsan Hüquqları Komitəsinin payız sessiyası üçün iş planına daxil edildi. Bir neçə gün əvvəl sentyabr ayının 12-sindən 14-ünə qədər Ermənistan silahlı qüvvələri Ermənistan-Azərbaycan sərhədində təxribat törətmişlər. Azərbaycan ordusu tərəfindən bu təxribatın qarşısı alınmışdır. Ermənistan ağır itkilərə məruz qalmışdır və Azərbaycan ordusu Azərbaycan-Ermənistan sərhədində çox vacib strateji yüksəkliklərə sahib olmuşlar. İclasda ekstradisiya haqqında Avropa Konvensiyasına 4-cü əlavə protokolun təsdiqi barədə qanun layihəsi müzakirə olundu. Məlum olduğu kimi, Avropa Şurası çərçivəsində 1957-ci ildə ekstradisiya haqqında Avropa Konvensiyası qəbul edilib. Azərbaycan Respublikası 2002-ci il 17 may tarixində həmin konvensiyanın onun 1-ci və 2-ci əlavə protokolunu 2013-cü 30 sentyabr tarixində isə 3-cü protokolu ratifikasiya etmişdir. Hazırda 4-cü protokol ratifikasiya üçün təqdim edilir və burada bir sıra məsələlər dəqiqləşdirilir. Burada konkretlik qaydası, tranzit və s. məsələlər. Azərbaycan bu sənədə qoşulan zaman müəyyən bəyanatlar və qeyd şərtlərlə çıxış edir. Əsas qeyd şərt ondan ibarətdir ki, Azərbaycan və Ermənistan arasında münaqişənin nəticələri tamamilə aradan qaldırılana, Ermənistan Respublikası ilə Azərbaycan Respublikası arasında münasibətlər normallaşana qədər protokolun müddəalarının Azərbaycan Respublikası tərəfindən Ermənistan Respublikasına münasibətdə tətbiq edilməyəcəyi qeyd edilir. Komitə iclasında Azərbaycan Respublikasının mülki məcəlləsində daşınmaz əmlakın dövlət reyestri haqqında və notariat haqqında qanunlara dəyişiklik edilməsi barədə layihələrə də toxunuldu. Dövlət orqanlarına gəlmədən həmin sənədləri elektron formada təqdim etmə imkanlarının genişləndirilməsi əsas hədəf kimi qarşıya qoyulmuşdur. Və bu baxımdan da bu təqdim olunan hər üç layihədə daşınmaz əmlak üzərində hüquqların dövlət qeydiyyatı ilə bağlı bir pəncərə prinsipi tətbiq olunur və artıq daşınmaz əmlak üzərində hüquqların dövlət qeydiyyatı ilə bağlı yalnız demək olar ki, notar üçün getmək kifayət edəcək. Daşınmaz əmlak üzərində hüquqların dövlət qeydiyyatı barədə elektron sənədlərə notar üsların çıxışı imkanı yaradılır. İclasın gündəliyinə 38 məsələ daxil idi. Qeyd edək ki, insan alverinə qarşı mübarizəyə dair yeni mexanizm müəyyənləşdirilməsi, prokurorluq haqqında qanuna dəyişiklik, inzibati xətalar və cəzaların icrası məcəlləsinə dəyişiklik kimi qanun layihələri ətrafında fikir mübadiləsi aparıldı.